köhnə bayıl dairəsi. Bax, bu yarışların başlanması ərəfəsində hansısa məsuliyyətsiz məmurlar var, yolu görürsünüz necə qazıblar. Aləmi qatıblar bir-birinə və bu da alternativ yollara qalxan yoldur. Buranı da qazıb, bərbat vəziyyətə salıblar. Sanki cəmaatla məzələnirlər, ələ salırlar ki, yəni yolunuzu bağlayacağıq, alternativ yolda da belə sürünəcəksiniz. Ekspert Elmədin Muradlı sosial şəbəkələrin birində etdiyi paylaşımda Səbail rayonu Bayıl qəsəbəsində Neftçilər prospektinə alternativ olan Siya Yusifzadə və Xanlar küçəsinin bərbat halından danışıb. Avtosferas xəbər verir ki, ekspertin sözlərinə görə bunun günahkarı sözü gedən ərazidə tikinti aparan şirkət və Azər Su Açıq Səhmdar Cəmiyyətidir. Onların gördüyü qazıntı işlərinə görə yollar bu vəziyyətdədir. Bu səbəbdən sürücülər alternativ yol kimi həmin küçələrdən istifadə etmir. Nəticədə digər istiqamətə yönəlirlər ki, bu da sıxlığın və tıxacın bir nömrəli səbəbidir. Bu millətə düşmən kəsilənlər cəzalanmalıdır. Bunları yaxşı-yaxşı cəzalandırmaq lazımdır ki, ay axmaq məsuliyyətsiz adam. Görürsən ki, bu tərəfdən yol bağlanır. Alternativ küçəyə qalır, bax bu Əlibəyev qardaşları küçəsidir, Ziya Yusifzadə küçəsidir. Bunu da gəlib başın ayağın qazıbsan. Bəs yaxşı, bu cəmaat harayla hərəkət eləməlidir? İndi bax, sürücülər də, indi tanıyan sürücülər də məcburən gəlirlər bu Vanikov heykəli deyilən yerdən tıxac yarana-yarana buradan çıxırlar əsas həmin bax bu küçəyə ki, indi mən gedirəm. Baxın, sağ tərəfdən görəcəksiniz həmin küçəni. Həmin küçə qalxır. Orada da yenə çala çökəkdir. Bax, belə bir küçədir. Əslində, Bayıl dairəsindən qalxıb, o 16 mərtəbə deyilən yerin yanından, 8-ci polis bölməsinin yanından rahat gələ bilərdilər. Amma sedan tipli maşınlar oradan artıq gələ bilmir, çünki qazıb, o cür də tərk edib, çıxıb gediblər. İşi görənlərin bir hissəsi, o ətrafda tikinti şirkətidir, tikinti aparanlardır, öz başınalıq edirlər. Bir hissəsini Azər Su Açıq Səhmdar Cəmiyyəti edib, bax belə öz başına hərəkətlərlə, ancaq və ancaq bu insanların əsəbləri ilə oynamağa çalışırlar. Başqa bunların bildiyi, bacardığı bir iş yoxdur. Güman edir ki, aidiyyatı orqanların tapışırığından sonra məsuliyyətsiz insanlar bu yarımçıq işləri başa vurub hərəkəti normal şəkildə təmin edəcəklər. Nərmin Əkbər, Avtosferans.